ölkəmizin hər yerində yaradıcı gənclərə rast gəlmək mümkündür. Azərbaycanın sosial, iqtisadi, mədəni inkişafında gənclərin rolu böyükdür. Hər il ölkəmizdə yaradıcı gənclərin formalaşmasını dəstəkləyən onlarla layihə baş tutur. Tələbə Baharı Ümumrespublika Tələbə Yaradıcılığı Festivalı, Yus Vision mahnı müsabiqəsi, Yaradıcılıq Emalatxanası düşərgəsi kimi yerli, Amur, Rusiya-Azərbaycan Gənclər Təşkilatı, Dünya Scout Gənclər Formu, Mənim Ailəm Gənclər Festivalı kimi beynəlxalq layihələr, bundan başqa onlarla sərgilər, ustad dərsləri, görüşlər və konferanslar birbaşa gənclərin yaradıcılıq imkanlarının artırılmasına yönəlib.